Hamilelik dönemində qadın orqanizmində baş verən bir çox fizioloji və hormonal dəyişikliklərdən dolayı ola bilər ki, bir çox xəstəliklər, yeni bir xəstəliklər yaransın və yaxud da var olan xəstəliklər üzə çıxsın. Ona görə də hamiləlikdə yaranan bir neçə xəstəlik və vəziyyət haqqında bugün danışmaq istəyirəm. Hamiləlik diabeti, gestasioner diabet dediyimiz hamiləlik diabeti, hansı ki, hamiləlik zamanı qan şəkəri yüksəlir, genəldə simptomsuz keçir. Ona görə də 24-28-ci həftədə OQTT dediyimiz şəkər yükləmə testi ilə bu gizli şəkər aşkara çıxarıla bilər. Hamiləlik hipertansiyası, bu da hamiləlikdə yaranan, genəldə 20-ci həftədən sonra yaranan təzyiq yüksəlməsidir və bunun üzərinə sidikdə protein yüksəlməsi olarsa və digər preeklamsi bulğuları da olarsa, yəni qaraciyər funksiyon testlərinin artması, kreatinin yüksəlməsi, pulmonar ödemin olması, baş ağrı, görmə bulanıqlığı və s. kimi simptomlar olarsa, bu da preeklamsi olmuş olur. Gəbəlik kolestazı deyilən aclıq safra asitlərinin yüksəlməsi, qaraciyər funksiyon testlərinin yüksəlməsi kimi durumlar ola bilər. Anemiyalar, sidik yolu infeksiyaları, vajinal infeksiyalar, qəbizlik və buna bağlı hemoroid və s. ola bilər. Bunlara danışma səbəbim son zamanlarda yanıma gələn heç bir kontrolda olmayan, direkt doğuma gələn hamilələrə səslənməkdir. Yəni mütləq hamilə qaldığınızda daha ilk həftələrdən hər hansı bir qadın xəstəlikləri doğum uzmanı kontrolündə olmanız şərtdir. Çünki hamiləlik zaten riskli durumdur. Bu durumu biraz da riskə atmamaq üçün mütləq nəzarətdə olmanız lazımdır.